mən burada biraz da qabağa gedib dolayı olan bir Rusya maraqları ola biləcəyindən şübhələnirəm. Tamamilə razı. Mən də bu məsələdə səninlə eyni fikirdə düşürəm. Mən Rusya maraqları niyə ola bilər? Bir, bütün dünya Ukrayna məsələsində Ukrayna üzərinə yüklənib. Rusya bütün dünya mətbuatında, diqqətində, fikrində ucuzdur. Çünki bütün dünyanın silahı, maliyyəsi qərbin hamısı Ukraynadır. Və çox qəribə idi. Cəmi bir həftə əvvəl Valdayda Putin dedi ki, indi bütün dünyanın maliyyəsi və diqqəti Ukraynaya yönəlir. Bu kəsilsə, Ukrayna bir həftə müqavimət göstərə bilməz. Bəs kəsilsə nə olacaq? Sual verdi. İndi kəsildi. Onsuz da ABŞ və Britaniya Ukraynaya gedən silahlarla yardımla bağlı problemlər vardı. ABŞ yardımı az 60-da Britaniya və s. Bu vardı. Yəni Zelenski hökumətinin problemləri vardı. Bir bəlli idi hətta. Mətbuatda çıxdı müzakirə olundu analitiklər və s. ki, ABŞ Ukrayna satırmı, yəni Ukrayna dəstək olmayacaq və s. kimi. İndi isə bütün diqqət dünya nədən danışır? Fələstindən, Ukrayna danışan var mı? Ukrayna yaddan çıxdı. Hətta bugün Polşa prezidenti çıxıb bununla bağlı etirazını bildirdi və biraz da yəqin ki, İsrailin xoşuna gəlməyəcək şəkildə deyir ki, bu İsraildə olan hadisələr böyütmək ehtiyacı yoxdur. Bu İsraildə olsa həmişə olur da. Son 10 ildə deyir, 50 dəfə olub. Burdan Qəzza hücum edir, sonra İsrail bombalayıb, barışırlar. Yəni, demək istədiyi nədir? Hadisənin miqyası kiçilməklə burada əslində. Demək istəyir ki, hədəfdən yönəlməyin, hədəf Ukraynadır. Yəni, Ukraynanı unutmayın, tək qoymayın. Çünki Polşa Ukrayna ilə birlikdə də orada. Ha. Bunu ifadə eləməyə çalışır. İndi bütün dünya mediasının diqqəti və s. Ukraynadan yönəldi mi? İsrail, Qəzza, Fəhmat münaqişəsi. Bu bir. İkinci məsələ, Rusiyanın sülh yaradıcı rolu artdı mı? Məsələn, ABŞ nümayəndəsi BMT icrasından əvvəl Maltada da qapalı keçirildi, amma bəllidir ki, nə mövqe qoydu o. Dedi ki, biz bütün tərəflərin bu hücumu pisləməyə çağırırıq, amma bütün tərəflər hücumu pisləmədi. Bütün tərəflər də kimdir orada? Yəqin ki, Rusiya pisləmədi, kim pisləmədi? Hamı deyib ki, bu münaqişə olmasaydı, daha yaxşı olardı. Hücum olmasaydı, daha yaxşı olardı. Amma bir mənalı şəkildə İsrailə dəstək çıxmadı. Rusiyanın istənilən halda sülh yaratma missiyası kimi və s. rolu artdı mı? Rusiya öz kəşfiyyat orqanlarının və yaxın şəkildə təsir imkanlarını İsrailin qarşısında, siyonistlərin qarşısında, yaxud lobbisinin qarşısında güc göstərsə elədi mi? Rusiyanın ilk açıqlaması nə oldu? Biz bunu bilmirdik, bilsəydik, qarşısına alardıq. Bu əslində biraz da əl salan bir açıqlamadır. Yəni, biz bunu bilsəydik, yəni demək istəyir ki, lazım olsa biz bunu qarşısına alardık. Yəni, İsrail kəşfədə məlumat verə bilərdi və ya qarşısına alardı. Yəni, bu, o mənada belə bir çıxışdır ki, İsrail bizimlə əlaqələr yaxşı tutsa, Ukrayna silahlandırmasa, bizim qarşımızda olmasa, tək İsrail yox, yəni Yahudi lobbisi və ya bu siyonist, deyək ki, fərqli ölkədə siyonist və ya Yahudi lobbilər. Bu olsaydı, yəni məqsəd o, mən elə görürəm, bizimlə dil tapsaydı, daha evvelə çünki Rusiya ilə olub bir kəşfət məlumatlar. Məsələn, İsrail olaraq fərqli məlumat verib, olaraq İran haqqında, hətta Suriya haqqında, Əfqanistan haqqında məlumat mübadiləsi olub. Yəni, Rusiya buna vurğu elədi. İkinci vurğuda da yenə də Rusiya Türkiyə açıqlamasına yaxın, İranın açıqlamasına yaxın bir açıqlama elədi. Yəni, düz açıq şəkildə dəstəkləmədi, amma dedi ki, orada Fələstin xalqı uzun illər məhrumiyyətlər yaşayıb, yəni bunlar təzyiq altında yaşayıblar, zülm görüblər. Ona görə də belə bir şey olması normal idi. Hadisənin, məsələn, həlli 67-ci sərhədlərdir. 67-ci sərhədlərdə Türkiyənin dediyi o iki dövlətli plandır, yəni Fələstin dövləti, İsrail dövləti yaradır və paytaxt Qüds də bölünür. Şərqi Qüds, Qərbi Qüds. Bəli. Rusiya buna yaxın bir açıqlama verdi. Bu da çox qəribədir. İndi BMT-nin qapalı icrasında biz bilmirik nə danışıb. Yəqin ki, elə bu mövqeyi müdafiə edib. Çin də yəqin ki, onu Rusiyanı müdafiə edib. Məsələnin başqa bir yönü. Silahlanma. Qərb Ukraynaya silahlar göndərir, bu silahlar çatmırdı. Xatırız, yadınızda 155 mm-lik silahlar çatmırdı, çox böyük problemlər vardı və s. İndi yeni silahlar İsrailə çatmır. İsrail ordusuna ikinci müraciətlə ilə bağlıdır. Dəmir qübbəyə raketlər çatmır, raket istəyiblər, bombalar istəyiblər, avtomatlara, atıcı silahlara mərmi istəyiblər və 155 mm-lik o mərmilərdən istəyiblər. Bu, onsuz da qərb istisalı yadındansa deyirdilər ki, biz əlimizdəki hamısı göndərdik, hətta ondan sonra kasetli bomba göndərmişlər Ukraynaya ki, əlimizdəki bütün adi bu mərmiləri verdik. Yerdə olan qalanı da İsrailə göndərsə, o silahlanmanı göndərsə, eyni vaxtda diqqət dağılır. Yəni, o silahlar Ukraynaya və İsrailə lazımdırsa, ABŞ İsrailin yanındadır. Dünən tələsik bir təyyarə dolusu silahı Yordaniyə də göndərdi. Bugün 20-30 dənə F-15 və F-35-ləri İsrailə göndərəcəyini bildirir ki,
o düz bir başı deyil, hərbi əməliyyat iştirak eləməyəcək, amma gözlük bizdən İranla regional bir müharibə başlasa, İsrail sərhədlərinin keçdən müharibə genişlənsə, o zaman yəni o hədə kimi daha çox. Mən 20 təyirən özü və yeri gəlmişkən dünən John Bolton da bir açıqlaması oldu, keçmiş dövlət katibi. John Bolton bildirdi ki, Turab bəy, bu işin arxasında bir mənalı şəkildə İran dayanıb və İranın hərbi bazalarını məhv etmək lazımdır. İran gizlətmir ki bunu. Amma orada iki açıqlama oldu. Biri nədir? Bir respublikaçıların bir nümayəndə çıxış elədi ki, İran əgər İsrail müharibə, Hizbullah müharibə qoşulsa, biz İranın neft infrastrukturunu vuraq. Çünki İranın iqtisadiyyatının ürəyi də odur. Bir İranda olsa indi də benzin, dizel və s. tapılmır, yanacaq tapılmır. Əhali növbədə gözləyir. Yəni, biz o fabrikələr, zavodlar vursaq çox əziyyət çəkir. Və yenə də ABŞ-dan açıqlama verildi ki, ola bilsin, əgər bu müharibə açıq şəkildə keçsə, biz İranın hərbi bazalarında vura bilərik. Hər iki açıqlama verildi. Həm neft infrastrukturu, hərbi bazaları. Amma burada maraqlısı odur ki, ABŞ eyni zamanda bir aviaqırıcı, bir neçə kreyser, bir neçə esminçi də İsrail sahələrini göndərdi. Bu da daha çox güc göstərdi. Yəni, öz-özündə olaraq birbaşa müharibəyə girməyəcək. Amma Həmas da buna açıqlama verdi ki, bu münaqişəyə qoşulma deməkdir. Yəni, bunun bir nəticələri olacaq. İndi, düz o təyyarələrə və esminçilərə yəqin ki, hələ ki, işini elə bilməz. Həmasın onun texniki imkanları yoxdur. Məsələ odur ki, bütün ABŞ-ın diqqəti, amma biz bir həftə əvvəl nə danışırdıq? ABŞ Qaradənizə daxil olur. ABŞ Qaradənizdə güclənir, donanması, Rus donanması məhv edilirdi Qaradənizdə. Və ABŞ Cənub Şərqi Çin dənizdə güclənirdi. İndi həmin S-5-lər o gedir, həmin F-35-lər, F-15-lər o gedir, həmin silahlar o gedir. Ukrayna müharibəsindən bu silahlanma və maliyyə yardım İsrailə getdimi? Tək 8 milyard ABŞ-ın İsrailə yardım edəcəyi deyilir və daha da artacaq. İsrail şəkəri dollar qarşısında maksimum rekordu düşüb. Zəifləyib, Mərkəz Bank 30 milyard vəsait edəcək və s. Yəni, İsrailin əsas partnerləri, Britaniya, ABŞ və deyək, Ukrayna əsas partnerləri, İsrail, Britaniya, ABŞ, üçü də İsrailə yönəldir, məsələ. Üçüncü məsələ, Rusiyadan kənar bir yol çəkilirdi, xatırlısınız, Hindistan, Ərəb ölkələri, İsrail gəlb. Həm İsrailin güvənlik olmadı bilinir, İsrail 13-15 kilometrdə, Azərbaycan daha kiçik bir ölkədir. Çox maraqlı detaldır, bəli. Bu ölkə demək sabit deyil, yəni orada kim yol çəkir sabah? Bu bir. Digər məsələ, bu yol çəkilsə Rusiya və Çini kənarda qoyacaq. Hətta Rusiya və Çin bunu bilirmiş kimi, hətta birinci şəxsə getmədi. Nə Putin, nə Xi Jinping Dehliyə getmədi geyimiz rezervəsinə. Açıq şəkildə boykot elədilər. Və bu arada çox maraqlıdır Rusiyanın da son açıqlamalarından biri Zəngəzur dəhlizinin vacibi. Bəli. Və bu yolla, yeni yolla, ümumiyyətlə yolu deyirlər səfərlərimizə. Faktor Çin o bir kəmər bir yol layihəsi kənarda qoyuldu, orta dəhliz və Rusiyanın şimal dəhlizi kənarda qoyuldu. Şimal-Cənub layihəsi Rusiyanın kənarda qoyuldu. Ancaq nə baş verdi? Bir, göstərdilər ki, İsrail təhlükəsi deyil. İkinci məsələ, bu yol, axı, Səudiyyə Birləşmiş Ərəb Əmirlikləri Yordan ilə İsrailin iş birliyini tələb edir. Səudiyyə Ərəbistanı ilə İsrail daha da barışacaqdır. Diplomatik problemlər. Proses də gedirdi artıq. Birləşmiş Ərəb Əmirlikləri Amerika vasitəsilə Yordan ilə İsrail. Nə oldu? Münasibətlər gərginləşdi. Ən azı bir neçə il düzələ bilməyəcək. Səudiyyə Ərəbistanı eyni zamanda İsrailin texnoloji üstünlüyü əldə etmək istəyir İrana qarşı mübarizədir. Ancaq indi səbəb nə olursa olsun, Səudiyyə Ərəbistan bunu eləməz. Belə bir şey edirsə, öz əhalisi onu devirir. Sən mənə necə, yəni 30 milyon ərəb oradadır, mənim 4 milyon, 5 milyon orada ərəb qardaşım öldürülür, bombalanır və sən gedib İsraildən silah alırsan.